Həyat gözəldir. Onu maraqlı eləyən insanlar da. Onların sevinci, varlığı, xoşbəxtliyi, gülüşü. Həyatı sağlam yaşamaq hər kəsin haqqıdır. Möcüzələrə inanın, cəsarətlə addımlayın. Xoşbəxtliyin ardınca qaçın. Ən əsası isə sağlam yaşayın. Sağlamlıqla bağlı bilmədiklərinizi bizimlə öyrənin. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Xoş gəldiniz, dəyərli izləyicilərimiz. Beləliklə, ictimai televiziyada sağlam yaşamağa baxırsınız. Sizinlə aparıcınız mən Xədicə Sananqızı olacağım. Bugün də çox maraqlı mövzu ətrafında danışacaq. Odur ki, diqqətiniz bizdə olsun. Dünənki proqramımızı izləyənlər hər halda artıq xəbərdardırlar ki, biz bugün nələrdən danışacaq. Diqqət, diqqət, dəyərli valideynlər. Hal-hazırda anonsu izləməyi sizə təklif edirəm ki, hazırlıqlı olasınız, bəlkə suallarınız olarsa bizə müraciət eləyəsiniz. Çünki proqramımız canlıdır, bilirsiniz. 404-1179-da əlaqə nömrəmiz, zənglərinizi gözləyəcəm. Gəlin anonslarımızı izləyək, daha sonra isə dəyərli həkimlərimi dəvət eləyəcəm. Buyurun. Sağlam yaşamağın bu dəfəki qonaqları mərkəzi klinikadan dəvətli pediatr-nevroloq Fəxriyə Həsənova hər zaman olduğu kimi uşaqlarda olan nevroloji xəstəliklərdən danışacaq və pediatr-endokrinoloq doktor Ülkər Seyidov olacaqlar. Birlikdə biz uşaq xəstəlikləri haqqında, profilaktik peyvəndlər haqqında, düzgün qidalanma, fiziki inkişaf haqqında danışacaq. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Bugün mərkəzi klinikanın dəyərli həkimləri bizimlə bərabər olacaq. Dəyərli izləyicilərimiz, odur ki, diqqətiniz bizdə olsun. Mən sizə vaxtı uzatmadan onları məmnuniyyətlə dəvət etməyi istəyirəm. Hər ikisi təbii ki, mərkəzi klinikada çalışırlar. Beləliklə, Ülkər Seyidova, pediatr endokrinoloq və Fəxriyə Həsənova, pediatr nevropatoloq. Gəlin, xoş gəldiniz. Hər birinizi görməyimə çox şadam. Əminəm ki, bugünkü söhbətimiz çox maraqlı olacaq. Xoş gördük. Buyurun, zəhmət olmasa, əyləşin. Və anonsları bərabər izlədik. Anons da etdim ki, bizim dəyərli izləyicilərimiz də qoşulsunlar. Çünki bugün həssas məsələyə toxunmuşuq. Övladlarımızdan, körpələrimizdən danışacaq. Burada endokrin sisteminə toxunacaq. Əlbəttə ki, pediatr, nevroloq da öz dəyərli fikirləri ilə bizə öz önəmli mesajlarını verəcək. Odur ki, diqqətiniz bizdə olsun. Suallarınızı gözləyəcəm. Bir daha hər ehtimala qarşı əlaqə nömrəmizi xatırlamaq istəyirəm. Hə, artıq ekranda da görürsünüz. 404-1179-dur. Necə siz, gözəl xanımlar? Çox sağ olun. Həmişə yaxşı olasınız. Bunu hər zaman söylürəm. Mərkəzi klinikanın özəlliyi haqqında, işiniz haqqında, dəyərli personalın bir ünvana toplanıb da həqiqətən də mükəmməl bir iş görürsünüz. Burada pasiyentləriniz adından, bir izləyici haqqında adından, hətta özüm vaxtaşırı gəlib sizin xəstəxananızın müəyyən şöbələrindən yararlanıram, onların da adından, öz adımdan da sizə təşəkkürümü bildirmək istəyirəm və əl-axsusda söhbət uşaqlardan gedirsəm. Biz bugün həm endokrin sisteminə toxunacaq və eyni zamanda nevropatoloq olaraq sizin də dəyərli məsləhətlərinizə ehtiyacımız var. Çünki uşaqlarda bu aralarda yaşından asılı olmayaraq çoxlu şikayətlər üzə çıxır. Sırf baş ağrıları ilə yanaşıb, bu haqda da danışacaq. Amma mən ilk növbələ sualı Ülkər xanım sizə vermək istərdim ki, uşaqlarda endokrin xəstəliklərinin rast gəlmə tezliyi və ümumiyyətlə necə ola bilər ki, dünyaya gəlmiş uşaqlarımız, yəni bunun başlıca səbəbi nədir ki, bu problemlə dünyaya göz açırlar? Adətən insanlar təəccüblənir, uşaqlarda da endokrin problem ola bilərmi, hormon pozulması ola bilərmi? Bəli, olur, uşaqlarda da endokrin xəstəliklər olur və daha ciddi müalicə tələb edən və daha ciddi araşdırma tələb edən xəstəliklərdə əslində böyüklərə nisbətən. Başdan başlayaq, endokrin xəstəlikləri, hipofiz vəzi xəstəlikləri, boy qısalığı və ya tam əksinə hündür boyluq, higantizm, cinsi inkişaf problemləri buna aiddir. Ərkən cinsi inkişaf vaxtından əvvəl cinsi inkişaf və ya gecikmiş cinsi inkişaf buna aiddir. Tiroid xəstəlikləri, hipotiroid, yəni tiroid vəzi ilə arası zob deyirlər. Başlıca oradan bir başlayaq. Endokrin dedikdə bu qalaxana bənzər vəzidən
başlanır, eləmi bu problem yoxsa? Daha çox rast gələn xəstəliklər onlardır deyə, yəni insanlar da o xəstəlikləri zob kimi tanıyırlar, fərqləndirmirlər. Amma əslində zob xəstəliyi, o tiroid vəzinin normadan az işlənməsi hipotiroid və ya normadan artıq işləməsi hipertiroid, yəni elə fərqlənir. O xəstəliklər də aiddir. Niyə onu vurğuluyursunuz? Çünki daha çox rast gəlir. Doğrudur. Yəni insanlar arasında, amma bu xəstəliklər də yəni bizim endokrin xəstəliklərinin sırasındadır. Böyrək üstü vəzi xəstəlikləri, yəni çox ciddi xəstəliklərdir əslində anadan gəlmə, orada cinsiyyət problemi olan belə xəstəliklərdir. Yəni uşaq doğulur, qız kimi bəzən oğlan adı belə verib xromosomuna uyğun olmur. Doğrudur. Biz yəni, hətta bu yaxınlarda bu məsələ ilə bağlı müzakirə etmişdik. Çox rast gəlir elə bir xəstəliklər və başlı başına böyük bir xəstəlik, yəni diabet, birinci tip diabet əsas uşaqlarda gördüyümüz o birinci tip diabetdir və ikinci tip diabet xəstəlikləri. Yeri gəlmişkən bununla bağlı bir sualım olacaq sizə. Bir çoxlarımız biz bilirik ki, hamiləlik dövründə əgər anada endokrin sistemində bir pozuntu varsa, hansısa bir hormon çatışmamazlığı varsa və yaxud da ki, digər yanaşı xəstəliklər varsa, bu təbii ki, bətnindəki olan övladına da ötürülür. Amma müəyyən xəstəliklər var ki, bu anadan ötürülmür. Hamiləlik dövründə hansısa bir problemin nəticəsindən mi yaranır ki, uşaqlar şəkərli diabetlə doğulur və yaxud da ki, biraz öncə sadaladığınız məsələlərin var? Birinci tip diabetin mexanizmi tam fərqlidir. Yəni, tam sonuna qədər də araşdırılmamış, bilinməyən bir mexanizmdir. Amma kökündə autoimmun xəstəlik durur. Yəni, autoimmun xəstəliklərə aiddir. Yəni, mən belə loru dildə baş salım, sizə nə deməkdir autoimmun xəstəlik? Bizim bir immun sistemimiz var. Doğrudur. Və yad cisimlərlə, yad mikroorqanizmlərlə mübarizə aparır. Mübarizə aparır. Amma bəzən öz orqanizm öz hansısa bir orqanın yad kimi qəbul edib, ona qarşı mübarizə aparmağa başlayır. Eyni birinci tip diabet, yəni nədənsə, o pusq mexanizm nədir, onu sonuna qədər bilmirik, amma nəysə təkan verən bir səbəblər olur mütləq. Orqanizm öz pankreas orqanını, tam olaraq pankreas orqanı deyil də, orada olan bir hüceyrələr də hansı ki insulin ifrazidir, Langerhans hüceyrələri deyilir buna. O hüceyrələri yad kimi qəbul edib, onları başlayır məhv etməyə. Və orqanizmdə artıq 80% insulin məhv olursa və 80% insulin ifrazı azalırsa, xəstəlik üzə çıxır, başlayır. O zaman bütün autoimmun xəstəliklərin kökündə birinci tip? Mütləq deyil. Yəni, autoimmun çox xəstəlik var, yəni bir sürü xəstəlik var. Birinci tip diabet də artıq autoimmun xəstəliklərin sırasındadır, ona aid olur artıq. Özəlliyi nədir uşaqlarda? İnsulindən asılı olan diabetdir. Yəni, kökündə insulinin azalması durur deyə, insulindən asılı olan diabet sayılır. İkinci tip diabeti biz daha böyük insanlarda görürük, o insulindən asılı olmayan diabetdir. Və adətən ilk nəyə rast gəlirik? Birinci tip diabet diaqnozu qoyulanda valideynin ilk sualı nə olur? Tabletlə başlaya bilərikmi müalicəsinə, tabletlə idarə edə bilərikmi? Xeyr, tabletlə alınmır, çox təəssüf. Çünki insulinlə asılıdır deyə insulin vurmalıyıq. İnsulinin də tablet şəklində bir forması yoxdur. Mədəyə tablet şəklində insulin düşən kimi həmən məhv olur, inaktivə olur. Ona görə də bugünkü günümüzdə məcburuq insulini ancaq iynə şəklində vuraq. Yəni, ən birinci tabletlə idarə edə bilərikmi, yoxsa cavabını da eşidən kimi həmən təbii ki, çox haqlı da təəssüflənir valideynlər. İndi müasir zamanda çox rahat insulinlər var əslində. Yəni, qələm şəklində insulin vurulur, çox rahat, iynələr çox incə olur. İndi 4 milliyə qədər diametri çox incə iynələr var. Yəni, uşaqlar, mənim pasientlərim, adətən bizim də məqsədimiz odur ki, biz uşaqlara öyrədirik ki, özləri özlərinə iynə vurmağa bacarsınlar, daha sərbəst olsunlar, heç kəsdən asılı olmasınlar. Bu ömürlük mü olur, yoxsa müəyyən bir zamana qədər medikamentoz müdaxilədən sonra və yaxud da kiməyin müalicədən sonra? Yəni, insulin bitir deyə artıq orqanizm insulin ifraz etmir. Xəstəlik də işte buna bağlıdır. İnsulin bitir deyə xəstəlik başlayır. Səkinə xanım telefon xəttimizdə də sualı olacaq sizə. Hər vaxtınız xeyir olsun. Səkinə xanım, hər vaxtınız xeyir, biz sizə eşidirik. Salam, necəsiniz? Salam, Xərcə xanım. Xərcə xanım, mənim sualım endokrinologadır. Aha. Nəvəm üçün də sual vermək istəyirəm. 11 yaşı var, ancaq 27 kilo çəkisi var. Həm də ki, bu... Oğlan nəvəsidir, yoxsa qızdır? Qızdır. Boyu nə qədədir?
Boyu yaxşıdır. Yəni ki, boyu da biraz normaya yaxındır. Ancaq ki, çəkisi az. Yeməyə yaxşı, çəkisi yox. O da indi... Həssin narahat edir ki, bu qız niyə bu qədər yeyir, amma kökəlmir. Kökəlmir, həm də ki, o döş vəziləri, indi qoy, belə deyim də, yoxdur, yox dərəcəsindədir. Mən belə başa düşəm ki, özüm də tibb işçisi olmuşam, təqəddəyəm. Yəni, demək istəyirəm ki, bu endokrinoloqla əlaqədar ola bilər də, yəqin ki. Təşəkkürüm. Ona görə həkimimizə zəng elədim. Gəlin görək, həkimimiz sizin sualınızı necə cavablandıracaq? Çox sağ olun. Çox sağ olun, sualınıza görə. Əgər boyu normaldır, normal dəyərləndirirsə, demək ki, böyümə hormonda bir problem yoxdur. Amma çəki azdır, uşaq normal yer çəkisi azdır. Ən birinci, mədə-bağırsaq sistemi və sorulma problemləri, fermentopatiyalar, onlar araşdırılmalıdır. Yəni, malabsorpsiya, ona bənzər bir xəstəliklər ola bilər. Yəni, yediyini uşaq tam olaraq həzm etmir. Elə bir şey də ola bilər, yəni, mütləq deyil ki, endokrin problem olsun. Təbii ki, endokrin problemdə uşaq niyə çox yiyir, amma çəkisini artırmır, ən birinci tiroid fikirləşəcəyik. Tirotoksikozda elə bir şey olur. Metabolizm çox sürətlənir deyə uşaq çox yiyir, amma çəki itirir. Mütləq deyil ki, həmən şəkər xəstəliyi fikirləşək. İndi orada şəkər xəstəliyində xəstəlik, onu mən sonra biraz daha ətraflı danışaram, əsas sualımıza cavab verək indi. Yəni, şəkər xəstəliyi mütləq bir uza çıxardı bir neçə aya. Mütləq, yəni artıq ağırlaşmış formada olardı, şəkər xəstəliyini düşünməyəcək. Niyə cinsi inkişaf başlamır? Yəni, 11 yaşında əslində başlamaya da bilər, bu da normanın bir variantıdır. Amma əgər altda yatan bir xəstəlik varsa və uşağın çəkisi çox geri qalırsa, hipotrofikdir, demək ki, cinsi inkişafı da gecikəcək. Yəni, mütləq araşdırmaq lazımdır. İstənilən halda yolunuzu endokrinoloqun yanına mütləq, salmalıyam. Mütləq, yəni, ən birinci ümumi bir pediatrdan başlamaq lazımdır. Hansısa altda yatan somatik xəstəlik varmı, onu araşdırmaq lazımdır və sonra endokrinoloqla görüşməlidir. Nəb, yaxşı. Fəxri xanım, siz də xoş gördük bir daha. İstəyirəm ki, sizlə də bir ünsiyyət quraq. Çünki uşaqlarda nevroloji problemlər də bugün az deyil və onlardan başlıca birinci ən böyük səbəb uşaqlarda yaranmış baş ağrılarıdır. Bunun səbəbi nədir? Nə üçün uşaqların baş ağrıyır? Maraqlı sualdır həqiqətən Xədicə xanım. Nə üçün uşaqların baş ağrıyır və hətta valideynlər çox qəribə, təəccüblə sual verirlər. Uşaqlarda da baş ağrısı olar, uşağın başı ağrıyar. Əslində, baş ağrısı uşaqlarda uşağın ən çox ağrı şikayəti nədən olur? Bir qarın ağrısı və ikinci sırada durur baş ağrısı. Yəni, bu qədər çox sıxlıqda rast gəlinir. Eyni zamanda rast gəlmə tezliyini böyüklərlə müqayisə edəcək böyüklərdən çox bir fərqi yoxdur. Sadəcə fərq nədir? Birincisi, uşaqlar ağrını ifadə edə bilmirlər. Bu orqanizm, yəni ağrını lokalizə eləmək və onu ifadə eləmək, ətrafdakilara çatdırması üçün ən az 4 yaşına gəlməsi lazımdır. 4 yaşına qədər isə biz nə görəcəyik? Məsələn, əgər birinin evində nənənin dizi ağrıyırsa, tez-tez dizim ağrıyı şikayət edirsə, 3 yaşında bir uşaq başı ağrıyırsa, dizim ağrıyı şikayətini deyə bilər. Və yaxud da tam tərsi, evdə anamızın başı ağrıyır, tez-tez başım ağrıyır ifadəsini işlədirsə, istifadə edirsə, uşağımızın başı ağrıyanda qarnım ağrıyır şəklində ifadə edə bilər. Həqiqətən də o anda uşaqda bir ağrı hissi varmı, yoxsa sadəcə diqqəti özünə çəkmək? Xeyr, başı ağrıyır, amma onu ifadə edə bilmir. Yəni ağrı olduğunu bilir, insanlarda ağrı ola bilər, bir narahatçılıq olur və dizim ağrıyı sözünü nənədən eşidib, başı ağrıyanda bunu başım ağrıyır şəklində ifadə edə bilmir. Yəni nənədə olduğu kimi dizim ağrıyı şəklində ifadə edə bilər. Və yaxud da baş ağrısını eşidib qarın ağrısı şəklində ifadə edə bilər. Onun üçün uşaqlarda bunu çox bilə bilmirik, yəni 4 yaşına qədər dediyimiz kimi ifadə eləyə bilmirlər. Ən tez ifadə eləyən 4 yaşında olur. Amma yəni belə deyə bilərik, yeni doğulduğu gündən ta ki, böyük insanlarda olduğu sıxlıqda uşaqlarda baş ağrısı rast gələ bilər. Ən azından belə bir misal çəkək. Temperaturu yüksələndə, qızdırma yüksələndə yeni doğulmuş bir uşaqda nə olacaq? Narahat olacaq. Və yaxud da hamımızın bildiyimiz, bizim özümüzün temperaturu yüksələndə bir baş ağrısı başda, ağırlıq hissi, sanki başımızın içində maye artmış kimi hərəkət etdirməkdə çətinlik hiss eləyirik. Bu yeni doğulmuşda da eyni şəkildədir və yaxud da 2-3 yaşında olanda da eynidir. İrəli dövrdə olduqda da bu ağrı olur. Səbəb nə olur? Yəni, yüksək temperaturun bizim beyin damarlarında
ki, bilirik beyin, sinir sistemi damarlarla xırda çox zəngindir, çox yaxşı təchiz olunub ki, və bu damarların da ətrafında sinirlə təchizatı çox mükəmməl şəkildə təşkil olunub və başlayır bizim damarlarımızda genişlənmə, kapilyarlarda genişlənmə baş verdiyinə baş verir və bu genişlənən kapilyarlar bizə artıq ağırlıq və ağrı hissini verir. Yəni, yenə də hamımızın bildiyimiz temperaturu ölçəndə bizdə nə edirlər, nənələrimiz, analarımız və yaxud da həkimlərimiz əlimizi alına aparırlar. Yəni, alında yoxlayırlar. Çünki o hissədə kapilyarlar və qan dövranı dediyimiz kimi çox yaxşı təchiz olunur və həmin anda oradakı damarların genişlənməsi artıq bizə temperaturu göstəricisində kömək eləyir. Yəni, dediyimiz kimi yaş lap kiçik yaşından yeni doğulduğu dövrdən irəli yaşlara qədər ola bilər. Hə, niyə baş verir və yaxud da səbəbləri nədir? Səbəblər çox müxtəlifdir. Yəni, baş ağrılarını əslində birincili və ikincili olaraq bölə bilərik. Yəni, birincili dediyimiz sırf beyin başının özünə bağlı dediyimiz ağrılar, ikincili isə müxtəlif səbəblər, bu səbəbləri araşdırsaq, birinci dediyimiz kimi elə temperaturun özünün rol oynadığı yuxarı tənəfis yolları, infeksiyaları məsələn, qrip, eyni zamanda yuxarı tənəfis yolları infeksiyalarından sonra olan müxtəlif xəstəliklər, paranazal sinuslar. Sanki yeni-yeni müxtəlif infeksiyalarda baş alıb getməyə başlayır. Düzdür, yəni yeni-yeni infeksiyalar baş alır. Bu yaxınlarda elə mərkəzi klinikaya gətirdik uşağı durmadan 4 gün, 5 gün qızdırma 39.5, 39.8 dərman veririk, 1 saat, 2 saatdan sonra enir, sonra 3-4 saatdan sonra yenidən yüksəlməyə başlayır, amma bunun yəni kökündə nə dayanır? Səbəbi nədir? Yəni, onu məsələ, cürbəcür infeksiyalar və daha dirençli, daha müalicəyə çətin tabi olan infeksiyalar var və eyni zamanda bu infeksiyaların fəsadlaşmaları, ağırlaşmaları çox olur. Məsələn, bizim tərəfdən nə verər? Sinuslar, sinusit verə bilər ki, hansı ki bizim paranazal sinuslar dediyimiz sinuslar, boşluqlar var, balaca otaqlar dediyimiz, bu nə var? Haymırda var, frontal ciblərimiz var və yaxud da sinaidal ciblər var. Yəni, bunların iltihaplanması özlüyündə baş ağrısını verə bilər. Yəni, bununla yanaşı otit və yaxud da xarab olan bir dişimiz varsa, hansı ki kariyes var, bunun özü bizə baş ağrısı verir. Yəni, uşaqlara baş ağrısı verə bilər. Və yaxud da gözün xəstəlikləri. Yəni, gözdə əgər göz təzyiqinin yüksəlməsi ilə bağlı bir problem varsa, bu avtomatik, yəni həmin bu orqanlar bir-birinə çox yaxındır, orada damarlardakı sinir hüceyrələrini qıcıqlandırıb baş ağrısı verəcək. Amma uşaqlarda yaxşı deyir ya ki, ağrını ifadə eləyə bilmirlər. Nədən biləcəyik uşağın başı ağrıyır? Nədən hiss eləyə bilərik ki, baş ağrıyır? Bizim adətən belə bir sözümüz var tibbdə. Uşaqdan necəsən deyə soruşma, onu izlə. Yəni, izləməklə biz burada məlumat ala bilərik. Bilirik ki, uşaqlar hər zaman enerjik, enerjili, yəni hərəkət eləyən varlıqlardır. Əgər baxırıq, kefsizdir, rəngi dəyişib və yaxud da oturub həmişə sevdiyi oyunları ilə məşğul olmur. Maraqlandırırıq, baxırıq ki, çox da ətrafına, sosial ətrafından çox maraqlanmır. Yəni, burada biz şiddət ağrının ən azından bu şeyləri görürüksə, orta şiddətli bir ağrının olduğunu deyə bilərik. Yox, baxırıq bu qədər hərəkətli olan bir varlıq ki, Ülkər xanım da razılaşar, bu əslində bütün ağrılara aiddir, eləcə də qarın ağrısına aiddir. Gedib, əgər uzanırsa, otağa çəkilirsə, burada artıq yetəri qədər şiddətli bir ağrının olduğundan danışa bilərik. Yəni, bir də xəstələr bizə baş ağrı şübhələniblər, baş ağrısının olduğunu düşünürlər və yanımıza gətiriblərsə, ilk soruşduğumuz bir neçə bizim üçün əsas suallar var. Ağrı nə vaxtdan başlayıb, tezliyi nə qədərdir, yəni hansı sıxlıqda rast gəlinir, eyni zamanda ağrı vaxtında gördüklərimiz nələr olur, yəni başqa nə müşahidə edirik, yanaşı hansı əlamətlər olur, getdikcə dəyişirmi, xarakteri eyni mi qalır, yoxsa dəyişib başqa bir şəkilə mi düşür? Bu sualları verəndə biz təxmini olaraq birincili və yaxud da birazdan aydınlaşdıracağımız ikincili və yoxsa birincilidirmi? Bu haqda biz fikir olunmuş oluruq. Və bir də dedik, bu saydığımız hansı ki infeksiyalardan, yuxarı tənəfis yolundan və yaxud da otitdən, sinüzitdən, dişdə və yaxud da gözdə olan ağrılardan, problemlərdən olan ağrılarla yanaşı, məsələn, nə ola bilər? İndi əslində son zamanlarda daha çox artıb həqiqətən nə
uşaqlarda da təzyiqin yüksək olması. Təzyiq dediyimiz yanlış anlaşılmasın. Yəni kəllə daxil təzyiq dediyimiz yox. Arterial təzyiqin yüksəlməsi. Bəzən olur ki, aylarla, hətta illərlə baş ağrısı şikayəti ilə uşaq gəzir. Sənin təzyiqi var. Bəli. Amma arterial təzyiq heç araşdırılmayıb, yəni heç ağıllarına gəlməyib ki, bu uşağın uşaqların ümumiyyətlə təzyiqləri ölçülməlidirmi bu halda? Əslində müayinələrdə ölçülməlidir, bəli. Və bir də baş ağrı şikayəti ilə gəlibsə, mütləq həkimin diqqətində olmalıdır. Adət üzrə məsəl üçün, yəni daha böyük yetkinlik yaşına çatan insanlarda tutaq ki, ağrı hissi olduqda deyirlər ki, yəni təzyiqi ölçmək o qədər də doğru deyil. Ağrı keçəndən sonra təzyiqini ölçüb izləmək lazımdır ki, bir heç olmasa orta rəqəmləri tapa bilək. Bəli, dediyinizdə həqiqət var. Çünki ağrıya reaktiv özü təzyiq yüksələ bilər. Doğrudur, bu məntiq ağrı var. Olduğunda... Amma bir də var, sırf təzyiqin yüksəlməsinə bağlı ağrı baş verə bilər. Əslində, birazdan daha sonra izah eləyəcəm. Bir də hansı şəkildə ağrı ilə şikayət eləyirsə valideyn, ona uyğun da biz özümüzdə yönəlirik. Yəni, məsələn, boynun arxası ilə gələn ağrıdan şikayət edirsə, mütləq arterial təzyiq ağlımıza gəlməlidir. Və yaxud da bayaq sinüzit dedik, üz hissəsində, yəni daha çox üz əzərlərimizdə ağrı şikayət edirsə, maksillar cibi, haymariti düşünməliyik. Yəni, bizi yönəldə bilir ağrılar ki, biz nədən şübhələnək. Və yaxud da travmalar, yəni kəskin ağrılardan bir də travmalardan sonra uşaqlarda baş ağrısı ola bilər ki, hətta travmadan sonra 3 aya yaxın davamlı baş ağrımız görülə bilər. Hansı travmadan gedir? Travma uşaqların hamımız bilirik çox yaşaya biləcəyi qəzalardır. Yəni müxtəlif hündürlüklərdən yıxılma, başına harasa çırpma, düzdür bu travmalarda düz yönətmə, nədən səhv yanlış yola gedə bilərik. Çünki ən çox ciddi qəbul etdiyimiz travmalar 60 sm-nin üstündə olan travmalardır ki, hansı ki 60 sm-dən yıxılıbsa daha ciddi olmalıyıq və yıxılan zaman uşaq travma aldığı zaman baxırıq şuurunda bir dəyişiklik varmı, yuxuya meyilli mi oldu, qusma oldu, ürək bulanma oldu. Yəni gördüyümüz uşaq hər zamankindən fərqli əlamətlər göstərdisə, mütləq bu uşağı nəzarət altında saxlamalıyıq. Lazımdırsa, ehtiyac olarsa beyin görüntüləmə üsullarına göndərəcəyik. Yəni burada da bir not vermiş olaq ki, uşaq 60 sm dedik də, amma daha qısa məsafədən yıxılıb ciddi travma ala bilər, amma daha hündürdən yıxılıb ciddi bir travma almaya bilər. Amma bilək ki, baş ağrı səbəbindən biri ola bilər. Bir də bir şey valideynlərin nəzərinə çatdıraq, üst hissədən alınan travmalardan çox qorxmamalıyıq, çünki absorbə olunur bu ağrı, yayılır. Amma yan və arxa hissədən alınan travmada daha diqqətli olmalıyıq, daha ciddi nəzarətdə saxlamalıyıq. Çünki dediyimiz bu əlamətlər ilk günlərdə, ilk saatlarda görülməyə bilər, amma xırda kapilyarlarla zəngin olduğunu görə beyin. Sonra bu kapilyarların qanaması nəticəsində qan toplanan və artıq kütlə həcmində çox ciddi qəfildən şuur qaranlıqlaşmasına gətirib və yaxud da qıc olmalara qədər gətirə bilər. Onun üçün ən yaxşısı ilk bir həftə ərzində birinci 12 saat daha diqqətli olar, amma ilk bir həftə ərzində valideynlər izləsinlər sadəcə. Demirik ki, illa da mütləq gətirdikləri kimi, ha gəlim yıxıldı, mütləq beyin filmini, kompüter tomoqrafiyasını çəkin və yaxud da onu eləyək demirik, sadəcə izləsinlər. Yəni, bu şəkildə gördüyümüz kəskin, yəni ikincili, beynin özünə bağlı olan deyil də, yəni bir səbəbə bağlı olan baş ağrılarımız var ki, bunlar ikincili baş ağrılarımızdır. Bir də bunun içində xüsusi qeyd eləmək istədiyim ki, biz insan psixologiyası belədir, bütün valideynlər hamımız bir baş ağrısı varsa, hamımızın ağlına ən birinci nə gələcək? Dərman gələcək. Şiş, törəmə, yəni başımızın içində mütləq uşağın başında bir şiş var. Allah həcimli olsun. Bir törəmə var deyə gələcək. Amma belə bir şey deyim, bunun faizi çox yüksək deyil, 100 mində 5. Və bir də şiş, törəmə baş ağrısını adətən ilk əlamət kimi vermir. Düzdür, hansı nahiyədə yerləşibsə ona uyğun klinik şikayət verir. Məsələn, ola bilər ki, alın nahiyəsində yerləşib davranışı dəyişəcək və yaxud da gicgahda yerləşib bizə qıc olma ilə ilk özünü göstərdiyi qıc olma olacaq, baş ağrısı şikayəti heç olmayacaq. Ən çox arxa çuxurda, arxa nahiyədə, hansı ki ənsə nahiyəsində, beyində həcm olaraq yer daha kiçikdir deyə orada sıxılma olur. Burada da birinci əlamət koordinasiya pozğunluğu olur. Baş ağrısı olmur, amma daha sonrasında baş ağrı qusma ilə özünü göstərə bilir. Yəni, hər baş ağrısı qorxulu demək deyil, yəni şişlərdə də baş ağrı şikayət ola bilər, belə deyək, amma hər baş ağrısı qorxulu deyil, amma şişlərdə gördüyümüz baş ağrısı da bizə bir dərs olmalıdır ki, baş ağrıya boşda yanaşmamalıyıq, altında yatan bir səbəb ola bilər. Belə bir sual ortaya çıxa bilər və yaxud da mən belə bir şey deyim ki, bəs o zaman deyirik, hər baş ağrısı qorxulu deyil, amma daha diqqətli olmalıyıq. Yəni, bir tərəfdən də baxırsan ki, yəni bu qədər informasiya bilməyisinin özü də bir... Hansını seçməliyik və valideynlər nə zaman həkimə müraciət eləməlidir? Çox üzr istəyirəm, Səidə xanım telefon xəttimizdədir, görək onun sualı nədən ibarət olacaq. Xoş gəldiniz.
Salam iləyəkən. Salam, salam. Hepinizi salamlayıram. Biz de sizi salamlayıram. Mən salam endokrinoloq qadı. Buyurun. Mən deyir bir ki, uşaq, yəni birinci uşaq şəkər doğulmuşdu da. Diabetes kefetopatiya doğulmuşdu. Mən indi sizə mən başdan hamiləyəm. Bir aylıq. Mənə həkim dedi ki, biraz şəkərim qalxır uşaqla bir yerdə. Ona görə də həkim dedi ki, insulin tabletka içməlisən. Əgər o kömək eləməsə, insulin vur. Yəni ki, onun uşağa ziyanı yoxdurmu? Yəni, uşaq ola bilər ki, sağlam doğulsun. İnansız elə fikirləşirəm ki, yəni, birinci belə doğulubsa... Bu artıq yəni, üçüncü evladınızdır, elə mi? Aha, üçüncü, bəli, yəni, ikinci, yəni, belə fitopatiya ilə doğulub, ona görə. Yəni, 2-3 gün yaşadı, daha qalmadı. Birinci hamiləlik, çox durman ki, siz sağ olun, sağınıza görə. Birinci hamiləlik düzgün izlənməyib çox güman ki, yəni əslində ginekoloq tərəfdən mütləq izlənilməlidir. Əgər anada şəkər yüksəkliyi varsa və tabletlə idarə olunmursa, mütləq insulinə keçməlidir. Niyə? Yəni, anada davamlı bir şəkər yüksəkliyi, fetopatiya dediyi uşaqda anomaliyalara gətirəcək və bu uşaqlar ya ərkən doğuş olur və ya inkişafdan qalmış bir döl ola bilir. Ərkən doğuş və ya doğulduğunda çox yaşamaz, görürsünüz, deyir birinci övladı, birinci uşağı 1-2 gün yaşayıb. Mütləq insulində olan bir təqibdə olan anada, hamilə qadında normal bir sağlam uşaq doğulacaq. Yəni, soruşur ki, insulinin uşağa ziyanı var mı? Xeyr, yoxdur. Tam əksinə, insulin vurmasa, yəni, əvvəlki problemləri təkrar yaşaya bilər. İnsulin vurulacaq, şəkər qanda, şəkər normal saxlanılacaq, yəni təqibdə olacaq, hər şeydə normal olacaq. İnşallah. İnşallah, dəyərli izləyicilərimiz, bir daha qeyd etmək istəyirəm ki, bugün Mərkəzi Klinikanın iki gözəl həkim mütəxəssisi bizimlə bərabərdir. Həkim endokrinoloq və pediatr nevropatoloq və pediatr endokrinoloq suallarınız olarsa bizə müraciət eləyə bilərsiniz. Və biz bugün, əlbəttə, yəni bir saat çərçivəsində nə qədər biz bu haqda danışsaq yetərli olacaqmı, amma yox. Bir tərəfdən də o qədər məlumat var ki, Fəxri xanım, yəni danışdıqca insan istər-istəməz sanki bir qorxu içində yaşayır ki, tutaq ki, Allah eləməsin, uşağımızda bir endokrin pozuntusu varsa, bunun sonrası necə olacaq və yaxud da ki, nevropatoloqla bağlı bir baş ağrısı şikayəti varsa və yaxud da ki, yanaşı digər problemlər varsa, bu qədər informasiya var, acaba bu mu oldu, acaba bu mu ola bilər? Bax, bu acabalar bizi bir valideyn olaraq o qədər narahat edir ki, Yəni, stres içində yaşamaq lazım Doğrudur. Deyil, sadəcə diqqətli olmalıdır valideynlər. Və bir də mənə çox maraqlı, siz hər halda uşaqlarla işlədiyiniz üçün böyüklərdə, bəlkə də uşaqlara da aiddir, müəyyən bir xəstəliklə bağlı bir protokol əsasında müayinələr aparılır, müdaxilələr olur. Uşaqlara da mı belə yanaşırsınız, yoxsa uşaqlara biraz xüsusi bir yanaşma olur? Yə, təbii ki, protokol üzrə. Yəni, baxır, hansı xəstəliklə ən vacib həm pediatriyada, həm böyüklərdə yəni, düzgün diaqnoz qoyulmasıdır. Diaqnoz qoyulandan sonra artıq gerisi çox rahatdır. Çünki bəlli bir protokollar var, hazır protokollar var. Hansı xəstəlikdə, hansı müalicə tətbiq edəcəksən, hansı araşdırmanı aparacaqsan. Alqoritmlə belə yəni, biz hər şeyi araşdırıb sonuçda yəni, düzgün müalicəyə başlayırıq. Təbii ki, uşaqlarda ən pediatriyada bizim çətinlik nədir? Anamnız yığmaq, yəni uşaq gəlib deyə bilmir mənim doğru düzgün bir anamnız verə bilmir. Nə vaxt başlayıb, nə zaman davam edir. Daha çox ana diqqətli olmalıdır ki, izləyərkən o müəyyən simptomları sizə ötürərək. Təbii ki, bax siz deyirsiniz, yəni informasiya çoxdur, yəni acaba bu mu olar, falan olar. Elə bir valideynlər də var, çox stres içində panikdilər. Hər bir kiçik bir şikayəti belə abartmış vəziyyətdə bizə deyə bilirlər. Biz də artıq yəni təcrübə illərlə işləyirik, artıq 10 ildən artıq işləyirik. Bilirik harda valideyn daha abartılı şikayətdir, klinikaya uyğundur deyil. Onu bilirik və bəzən olur tam əksindən çox diqqətsizdir. Yəni, belə major böyük bir şikayətləri belə görməyə bilir. Onu biz vaxtında bilməliyik. Yəni, pediatr olmaq daha çətindir. Əlbəttə, tamamilə razıyam. Və istərdim ki, uşaqlarda şəkərli diabet xəstəliyinin xüsusiyyətlərindən də danışaq. Amma bu, qısa aradan sonra olacaq, dəyərli izləyicilərimiz. Əziz valideynlərimiz, diqqətli olun. Əgər sizin ailənizdə pediatra ehtiyac varsa, pediatr, nevroloqa, nevropatoloqa, pediatr, endokrinoloqa bugünkü proqramımızı qaçırmayın. Bu fürsəti biz sizə yaradırıq. Bizə zəng eləyərək öz suallarınızı da səsləndirə bilərsiniz. Bizim dəyərli həkimlərimiz mərkəzi klinikada çalışırlar. Belə qısa aradan sonra bərabərliyimiz davam olunur. Xoş gəldiniz bu dəqiqədən etibarən bizi izləyirsinizsə, sağlam yaşamaqdasınız. Dəyərli valideynlər, bugün diqqətinizi bizə yönəldin. Çünki körpələrimizlə, uşaqlarımızla bağlı mövzulara toxunmuşuq. Çox dəyərli həkimlərimiz var. Mərkəzi klinikanın həkimləridir, Ülkər Səyidova və Fəxriyə Həsənova.
Biz bugün iki mövzu ətrafında danışırıq. Uşaqlarda endokrin sisteminin pozulmasının nəticəsində hansı xəstəliklər yer ala bilər və əlbəttə ki, uşaqlarda şiddətli baş ağrıları və bunun başlıca səbəbi nədir? Bunun müdaxiləsi olmalıdırmı? Hansı halda biz təcili olaraq həkimə getməliyik və təbii ki, necə eləyək ki, övladlarımız sağlam olsun? Əslində, burada kompleks yanaşmaq lazımdır, düşünürəm. Biz bayaq da verişdən qabaq danışdıq. Burada əlbəttə ki, irsi olan ötürülən müəyyən xəstəliklər ola bilər, qazanılmış ola bilər, hamiləlik dövründə olan müəyyən patologiyalar ola bilər ki, bu dölə təsiri ola biləcək. Amma biz necə edək ki, uşaqlarda şəkərli diabetin qarşısını ala bilək və ümumiyyətlə qarşısını ala bilərikmi hamiləlik dövründə və yaxud da ki, dünyaya gəlmiş körpədə? Çox yaxşı sualdır, əslində, çox yerində sualdır. İkinci tip diabetin qarşısını ala bilərik. Onun da kökündə nə durur? Piylənmə, üzr istəyirəm, ya səhv qidalanma. Birinci tip diabetin biz qarşısını ala bilmirik, çünki kəskin başlayır, ani başlayır, heç gözlənilmədən, tam normal inkişafda olan bir uşaq. Yəni, anada bu problem varmı, yoxmı, heç bir şeydən asılı olmayaraq? Yox, o ikinci irsi faktor ikinci tip diabetə daha aiddir. Birinci tip diabetdə o heç önəmli deyil. Adətən o sualı biz görürük, hardan gəldi bizə, bizim ailəmizə necə gəldi, axı bizim ailədə yoxdur. Yəni, bu suallarına mütləq hər yeni xəstədə, hər yerini uşaqda mən bunları Amma bu normal bir sualdır əslində. Yəni, məndə yoxdursa, atasında yoxdursa, birincilik ailə üzlərində yoxdursa, nədən bu uşaqda bu problem var? Çox təəccüblənirlər, çox da haqlıdırlar, mən onları çox gözəl başa düşürəm. Çünki heç hazır olmurlar buna. Bir də bizdə bir nüans var, ya tək bizdə deyil. Yəni, heç bir valideyn öz uşağına bu xəstəliyi yaraşdırmır. Yəni, nədən oldu? Yəni, birdən başladı. Təbii ki, amma diabeti yəni, nədən başladı, birdən başladı. Yəni, tam normal inkişafda olan bir uşaq. O zaman qida ilə bağlı ola bilərmi? Xeyr, qida ilə bağlı deyil. Dediyim kimi, kökündə autoimmun bir xəstəlikdir. Yəni, pankreas nədənsə başlayır, insulin ifrazatını azaldır. Çünki o hüceyrələr məhv olur. Ölür, o insulin ifraz edən hüceyrələr. Və insulin azalır. 80% azalmış insulin artıq gətirir, simptomların bir üzə çıxmasına gətirir. Hansı simptomlardır? Ən vacib nəyə diqqət etməlidir? Valideynlər, ətrafdakılar. Uşaq çox su içməyə başlayır. Adətən o çox su içməyi nəyə bağlayırlar? Ya ayaylarıdır deyirlər və ya sportla məşğul olub çox içdi. Və ya Amma suyu sevən uşaqlar da var. Həm işə zaten deyirlər çox su içən uşaq idi. Yəni, tək bu bir şikayət deyil, komple şikayətlərdir. Yəni, indi sadalayacam hamısın. Ən birinci çox su içmə. Bu birinci tip şəkər. Birinci tip diabetdə. Birdən uşaq başda çox su içmək. Yəni, bir şişə su içdi, amma susuzluğu keçmir. 5 dəqiqə sonra təkrar bir şişə içir. Onda valideyn artıq diqqət etməlidir. Çox sidiyə çıxma. CD qaçırma, yəni əvvəl heç bir belə bir şikayət görməyən bir valideyn birdən görür, hər gecə uşaq CD-in qaçırır tualetə. Bir neçə dəfə qalxır, o daha böyük uşaqlarda idarə edə bilirlər. Amma kiçik uşaqlarda CD qaçırmağa başlayırlar. Kilo qaybı, kilo itirmə. Yəni, baxmayaraq ki, uşaq çox yeyir. Orada da bir paradoks var. Yəni, uşaq çox yeyir, qanda şəkərin səviyyəsi yüksək olur, amma qandakı şəkər hüceyrəyə keçə bilmir. Niyə? Çünki insulin yoxdur, insulin bir açardı. Qandakı şəkəri bağlayıb, keçirir hüceyrəyə. Hüceyrə ac qalır və siqnal verir yenidə hipotalamusa ki, mən acam və təkrar başlayır uşaq yeməyə. Yəni, bu periodda valideyn hiss edir ki, çox şəkər yeməyə başlayır və özünü günahlandırır ki, mən niyə imkan verdim, çox şəkər yeyirdi, gərək onu orada durdurardım. O artıq proses başlayıb, ondan asılı olan bir şey deyil. Yəni, orqanizmin ehtiyacını görmək üçün uşaq çox yeməyə başlayır. Baxmayaraq ona arxlayır. Niyə? Hüceyrədə şəkər yoxdur, amma yağ toxumu var, zülal var və orqanizmdə olan o şeylərdən başlayır yandırmağa. Yağdan, zülal toxumlardan yandırmağa başlayır və uşaq arıqlayır. Çox kəskin bir ay içində 4 kilo, 5 kilo, yəni orqanizmin çəkisinin bir 15%-ını, 10%-ını, 15%-ını belə itirmiş ola bilir. Yəni, daha ağır xəstələrdə onlar. 5%-ını normada biz görürük, itirir. Baş ağrıları, halsızlıq, yəni normal aktiv bir enerjili bir uşaq halsızlaşır, yəni gəzməyə getmək istəmir, əvvəl onu maraqlandıran bir şeylər maraqlandırmır, yəni məktəbdə çox başarılı olmur. Yəni bu şikayətləri əslində müəllimlər də məktəbdə fikir verməlidirlər. Yəni, bəzən olur, valideyn işdədir, anada, atada bütün günə, uşaq daha çox məktəbdədir, o da fikir verməyə, uşaq çox tez-tez icazə alır. Sinifdən çıxmağa və ya bir neçə şişə özündən su gətirir ki... Deməli, burada əsas su içilməsinə nəzarət yetirilməlidir, uşağın sidiyə geçməsi. Çox sidiyə çıxma, gecə altın islatma, kilo
kayb, kilo itirmə, kilo itirməsi, bu şikayətlər, halsızlıq, onlar sonradan gələn, artıq son günlərdə gördüyümüz bir şikayətlərdir. Bu şikayətlərin hamısını bir arada görməyimiz Yəni yetərlidir ki, burada bizə yetərlidir ki, artıq diabet diaqnozu qoyulsun. Yəni təbii ki, uşaqlar valideynlər indi stressə düşməsin. A, mən falan bir şikayəti gördüm. Həmən diabet düşünməsinlər. Yəni bu şeylərdən, bu informasiyadan sonra. Amma bəli, bu komple bu şikayətlərin hamısı yetərlidir. Adətən birinci tip diabet diaqnozu mütləq qoyulur. Yəni qaçırılsa da, gec olsa belə qoyulur. Yəni bizə lazımdır ki, tez qoyaq, erkən qoyulmuş diaqnoz. Yəni əgər valideyn bu şikayətləri hiss eləyib görürsə, bir pediatra müraciət eləməsi kifayət edir. Yəni pediatr bir qan şəkərinə baxıb həmən 200-ün üstündə görürsə, əgər artıq şikayətlər başlayıbsa, qan şəkəri 200-ün üstündədir demək. 200-ün üstündə görüb mütləq endokrinoloqa yönəldir. Amma tez diaqnozun qoyulması xəstəliyin qarşısını alarmı? Almaz. Yoxdur tibdə indi belə bir müalicə, belə bir protokol yoxdur. Əlimizdən gələn bir şey yoxdur. Sadəcə nə edə bilərik? Yəni ağırlaşman qarşısını ala bilərik. Tez vaxtında insulin başlayıb, yəni komada görməliyik xəstəni, uşağı. Ketatı dozda gəlməz. Həyatı bir riski olmaz, reanimasiyada yatmaz. Yəni daha rahat uşağı xəstəxanada yatırıb düzgün insulinə başlayıb və tədris veririk valideynə, uşağa belə. Yəni insulin vurulma qaydası nə şəkildə olacaq, qan şəkəri nə şəkildə alınmalıdır və necə qidalanmalıdır, onları bir tədris şəklində valideynlərə baş salırıq. Dəyərli valideynlər, bu arada proqramımıza qoşula bilərsiniz. Proqramımız canlı yayımlanır. 404-1179 əlaqə nömrəmiz. Mərkəzi klinikanın təcrübəli həkimləri bugün bizimlə bərabərdir. Övladlarımızla bağlı, müəyyən problemlərlə bağlı fikirlərini paylaşırlar və diqqətli olmanızı rica eləyəcəm. Çünki bəlkə də bu məsələlərlə bağlı başqa bir yerdə danışılmır və yaxud da ki, bəlkə də diqqətdən kənarda qalır, amma Bunlara diqqət yetirək ki, övladlarımız sağlam böyüsün. Bugün iki fərqli-fərqli mövzuları müzakirə eləyirik. Pediatr nevroloq, elə deyilmi, nevropatoloq və pediatr endokrinoloq. Suallarınız olarsa, bizə zəng eləyə bilərsiniz. Yeri gəlmiş ki, Fəxri xanım, biz baş ağrılarından bugün giriş etdik. Sırf bu yarım saatin, belə deyək də, baş ağrılarla bağlı mövzulara toxunacaq. Demək ki, az yaşlı uşaqlar, yəni 4 yaşına qədər öz fikrini, Ağrılarını ifadə edə bilməyən, doğrudur. Baş ağrıları da səbəblərdən danışdıq ki, həm birinci gedişinə görə kəskin ola bilər, yəni əvvəlində heç olmayıb, bir neçə gün əvvəl, bir saat əvvəl, bir gün əvvəl başlamış olar və yaxud da xronik ola bilər. Uzun müddət, məsələn, ən az 6 aydır var, 1 ildir var, 2 ildir var. Eyni zamanda səbəbləri var ki, müxtəlif hansısa, beyində infeksiyalardan dediyi ola bilər, müxtəlif səbəblərdən ola bilər, travmadan ola bilər, arterial təzyiqin yüksəlməyindən ola bilər. Ancaq bu hansını daha təhlükəlidir? Yəni, hansı ağrı bizi qorxuya salmalıdır? Doğrudur. Müəyyən ağrı kəsici dərmanlar verirlər ki, hə, ola bilsin, havayla ola bilər, ola bilsin ki, yüksən. Çünki dediyimiz, danışacağımız xronik baş ağrıları var ki, valideyn elə 3 ildir bunun başında ağrı var. Səhər yerindən duranda və yaxud da axşama doğru ağrısı var. Bir ağrı kəsici verirəm, keçir, gedir. Həftədə bir dəfə təkrarlayır. Yəni, bu da öyrəşir bir növ, valideyn buna alışır. Dərslərin yoğun keçməsi ilə əlaqədar olaraq doğrudur. Bunlardan hansı daha təhlükəlidir, nəyə fikir verəcəyik, yəni nə önəmlidir, o zaman simptomlarını saralayaq. Hansı ağrı bizim diqqətimizi çəkib, hə, mütləq, çünki bu saydıqlarımızın hamısında daha çox öncəliyi biz kəskin başlayanlarda uşaq həkiminə göndəririk, yəni pediatra yönəldirik, çünki burada öncədə duran problem beynin özünə bağlı yox, dediyimiz kimi başqa səbəbə bağlı ki, o səbəb ortadan götürülməlidir. Amma dedi ya, altında yatan başqa ciddi səbəblər də ola bilər. Ona görə məncə bu hissəni valideynlər daha diqqətlə izləsin ki, biz nə zaman daha qorxaq, daha diqqətlə yanaşaq. Birinci. Səliyandan bir zəngimiz var, Lalə xanımın sualı var, gəlin onu dinləyək, çox gözlətməyək. Xoş gəldiniz, hər vaxtınız xeyir. Dünən yox, qırağa gün baş ağrısı, başım ağrıyır. Uşağınızın neçə yaşı var? 11 yaşı var. Başı ağrıyır, belə durdu ki, ayağa oturmuşdu, yıxıldı yerə. Özündən getdi, tez mən skoruza çağırdıq, gəldi. Təzi gəldi, həkim ölçdü, təzi qalxmışdı, 130. Bayaq qeyd etmişdiniz əslində. Təziyə qalxmışdı, sakitləşdirici zad verdilər, biraz şeylədi, özünə gəldi,
Yəni mən bilmək istəyirəm ki, o nəyinə əlaqəli ola bilər. İndi vəziyyəti yaxşıdırmı? Yaxşıdır, yaxşıdır. Hə, şükür. Əslində indi danışmaq istədiyim mövzu haqqında sual verdi xanımımız demək olar ki. Bəli, diqqətinə qulaq alsa özünə burada cavab tapmış olacaq. Ağrılar dediyimiz kimi illərlə davam eləyə bilər, amma kəskin başlaya bilər. Amma nəyə diqqət eləyəcək? Nə bizim araşdırmamız lazım olan baş ağrı növüdür? Bu barədə danışıb daha sonra incə şəkildə cavab verəcəm o hissəyə. Əgər bizi yuxudan ağrı oyandırırsa, yəni yatdığımız yerdə bizi oyandıran ağrı sadə ağrı deyil. Bizi dediyimiz uşaqlar nəzərdə tuturuq. Yuxudan oyandıran ağrı şiddətli ağrıdır və araşdırılması lazım olan ağrıdır. Səhər yerindən qalxarkən, gecə yatdığı yerdə oyandırır və səhər yerindən qalxarkən ağrı ilə oyanırsa araşdırılması lazımdır. Və ağrı ilə yanaşı qusma, bulantı varsa baş ağrısı mütləq araşdırılmalıdır. Yanaşı başqa əlamətlər diqqətimizi çəkirsə, məsələn, yıxıldı, yəni başqa bir şey, başqa nevroloji bir əlamət verdi bizə və yaxud bir tərəfində bir zəiflik hiss elədi, bir qolunu işlətməsi biraz zəif oldu və yaxud gözündə, göz əvvəlki kimi deyil sanki, gözündə bir çəpləşmə var və yaxud da dedik infeksiyalardan ola bilər, baş bilirik qripdən baş ağrıya bilər, amma bu başı ağrıyır, boynunu tərpədə bilmir, işığa baxa bilmir, çox şiddətli ağrı var, qusmaları var ki, artıq ağlımıza meningiti gətirəcək. Yəni, yanaşı başqa əlamətlər varsa, mütləq nevroloji əlamət, yıxıldı, bir tərəfli bir nevroloji defisit, lokal defisit deyirik, nevroloji əlamət gördük, zəiflik gördük, çəplik gördük və yaxud yenə deyirəm, yuxudan oyandırdı və yaxud da səhər yerindən qalxarkən ağrı ilə qalxdısa mütləq araşdırılmalıdır. Və yaxud da çox, bəzən valideynlər, çox diqqətli valideynlər hiss eləyir bunu, bizim bir xəstəmizin hətta beyində kütlə olduğunu bu şikayətdən sonra tapmışdıq. Liftə getdi, liftlə gedərkən əlləri ilə başını tutmağa çalışır həmin anda, sanki valideyn diqqət elədim buna deyir. Yəni lift əvvəllər belə bir şey yox idi, amma lift qalxıb inəndə hamımızın gördüyümüz bir təzyiq fərqi doğru yarandığına görə və kütlə var deyə, beyində şiş var deyə həmin anda beyin içi təzyiq dəyişir və uşaq əlini başına aparır. Və yaxud da maşını yerindən, maşını sürəndə sürətlə tormuza əyləci basanda arxaya, önə doğru hərəkət elədiyimiz zaman yenə orada təzyiq dəyişib uşaqda baş ağrısını, yəni narahatçılıq o hissiyyatı ola bilər, yəni düz başa düşsünlər. Hər maşına minəndə narahat uşaq nəzərdə tutmuruq biz. Normal oturduğu yerdə əyləcə basanda uşağın hiss elədiyi narahatçılığı və ağrını nəzərdə tuturuq. O zaman yəni, bu kimi, günün saatlarından da asılıdır, elə deyil mi? Günün saatlarından da çox asılıdır. Yəni, birazdan onu deyəcəyik, xronik ağrılarda məsələn miqrendi və yaxud da gerilim dediyimiz gərginlik baş ağrısı heç vaxt yerindən durarkən olmaz. Yəni, əslində, yavaş yavaş sanki bəli, günün sonuna doğru yorulduqda, səsküydən sonra, ac qalandan sonra, onun üçün günün saatının da çox əhəmiyyəti var və ağrının tipinin nə vaxtda başladığını, məsələn, yanımıza gəlib şikayət eləyir, nə vaxt ağrısı var? 6 ay yaxında. 6 ay yaxında ağrını eşidəndə ilk əvvəl, düzdür, bu kobud olan bir dəyərləndirmədir, amma biraz daha rahat oluruq. Çünki ciddi bir beyin içində, bir kütlə şəklində bir şey olsaydı, artıq bunda ikincili nevroloji əlamətlər başlamış olacaqdı. Deməli, altında ciddi bir səbəb olmayan baş ağrısı, bunu rahat-rahat aydınlaşdıra bilərik. Bu miqrendimi ki, indi deyəcəyimiz və yaxud da gərginlik baş ağrısıdır və yaxud da xronik günlük baş ağrısı bunu və yaxud da psixogen baş ağrısıdırmı, hansı ki biz bunları deyəndə valideynlər deyir, uşaqlarda da miqren olur, yəni miqren uşaqda da rast gələ bilirikmi? Bəli, rast gələ bilirik və böyüklərdə nə qədər olursa uşaqlarda da o qədər rast gəlirik və belə bir şey deyirik, mütləq valideynlərdə kimdəsə olacaq, soruşuruq, bibidə, nənədə kimdə var, xalada kimdə var ki, bir şey bilək, valideynlərin birində varsa uşaqda miqren olmağı ehtimalı 45%, ikisində də varsa 75% bu uşağın miqren yəni, olmaq ehtimalı var. Verdiyim xanımızın verdiyi sual, yəni düzdür, topladı, ciddi bir şey olmaya da bilər, amma belə bir ağrı zamanı özündən getmə, bayılma kimi bir şey olubsa, bir araşdırılsın, çünki gördüyümüz kimi fonunda bir şey var, yəni təzyiq var. Başqa vaxtlarda da mı təzyiq olur, biz onu bilmirik və ya təzyiq də mütləq sinirə bağlı olmayıb, böyrək və yaxud da başqa bir səbəbdən ola bilər, bunu araşdırmalıdırlar, yəni nəzarətdə saxlamalıdırlar. Və ağrılar dediyimiz kimi kəskin olduğu kimi bir də xronik ola bilər, uzun müddətli dövrdə başlaya bilər ki, dedik ki, bunlardan ən birincisi də ən çox yaylarda miqrendir. Miqren deyəndə hamının ən çox, az çox tanış olduğu bir mövzudur. Ağrını şiddətli,
Yəni uşaq dediyimiz kimi gedib uzanmalıdır mütləq. Yəni ətrafda olan aktivlikdən çəkilməlidir. Şiddətli olan bir ağrıdır. Böyüklərdən fərqi yarım olmur. Çünki biz ağrının lokalizasiyasına görə bölürük. Miqren deyəndə yarım dediyimiz. Alın, üzün bir hissəsində ağrı olar, gözün bir hissəsində ağrı olar, bir hissəsində olmaz. Amma uşaqlarda böyüklərdən fərqi hər ikisində rast gələ bilər. Yəni hər iki gicgahda və yaxud da alın hissəsində rast gələ bilərik. Miqren ağrısında ürək bulanma şikayəti çox olar. Qusma şikayəti, amma dediyimiz kimi şişdən fərqli olaraq qusmada uşaq miqren diaqnozu varsa rahatlayar, bəli. Hı-hı. Amma şişdə belə bir hissiyat olmaz. Ona görə bu nüanslara fikir verməliyik. Və ağrının şiddəti bir də nəyə diqqət eləməliyik? Eyni xarakterdə getməlidir. Bəzən olur ki, belə bir şey də qarşımıza çıxıb, illərlə miqren xəstəsidir, amma son vaxtlarda eyni xarakterdə gedən baş ağrısı yuxudan oyandırır. O həmin anda bizim diqqətimizi çəkən ağlımızda bir şey olmadı. Miqren yuxudan oyandırmamalıdır. Yəni, miqren xəstəsi olub, beyində başqa bir şey də inkişaf edə bilər. Bu şəkildə daha diqqətli olmalıyıq ki, uşaqlarda məktəb yaşı dövründən artıq daha çox görürük miqrenin inkişafını. Eyni zamanda ikinci yerdə rast gələn və daha çox da belə deyək ki, miqrenlə qarışan gərilim dediyimiz yaxud da gərginlik tip baş ağrısı deyirik. Miqren baş ağrısının patologiyası, etiologiyasında nə durur desək, daha çox damarların spazmını nəzərdə tuturuq. Yəni, dəri damarlarının, beyində olan damarların spazmı, daralması və anidən genişləməsi nəticəsində və ona görə də belə güpuldayan, sanki beynimizə nəsə vururlar, zonquldayan tərzdə bir baş ağrı şikayətləri olur. Ancaq gərilim baş ağrısında küt ağrı təsvir eləyirik. Çox şiddətli olmaz hətta, belə deyək. Yəni, uşağı çox da fəaliyyətindən qoymaz. Bunun səbəbi etiologiyasında isə əzələlərin gərginliyi durur. Yəni, necə biz günlük fəaliyyətimizdə və yaxud da dərs oxuyarkən, diqqətlə nəyəsə baxarkən üz əzələlərimizi bizim özümüzdən asılı olmayaraq işlədirik. Və bu istifadə elədiyimiz zaman bu əzələlərin gərginliyi və əzələlərin çalışması nəticəsində ora lazım olduğundan artıq süd turşusu toplanır və bu da bizim həmin hissələrdə gərginlik baş ağrısının gətirib çıxarır. Hətta bəzən təzə dəm çayı iç, ağrın keçər. Çünki kafein var təzə dəm çayın içində və o süd turşusunu parçalayır. Ona görə biz qısaca bir rahatlama hiss eləmiş ola bilirik. Tünd çay içərsək. Tünd çay, yəni çünki kafein var onun içində. Uşaqlara ziyan olmaz mı? Yəni, belə deyək, əslində ağrıları nə tətikləyir, nə provokasiya eləyir hissəsinə gələndə deyəcəyik. Maraqlı bir şey var. Kafein ağrını provokasiya da eləyə bilir, ağrının müalicəsində də bəzi hissədə istifadə eləyə bilirik. Bu da sırf individual yanaşılmalıdır. Yəni, bu da gedişinə görə, bəli, gedişinə görə qərar verəcəyik. Gərginlik baş ağrısında müalicə düzdür, daha başqa tipdə olur, daha çox relaksasiya verir uşaqlara. Yəni, nədən olur? Bu gərgin olan ortamdan olur, düzgün olmayan rejimdən olur. Düzdür, miqrenin də əsas birinci yerdə səbəbində deyirik, düzgün olmayan gərginlik, yəni düzgün olmayan rejim durur. Bir də dedik, xronik günlük baş ağrısı. Bəzən hətta bu xronik günlük baş ağrısını çox da ciddiyə almırlar. Çünki uşaq nə edir? Başım ağrıyır deyir, işini gücünü davam eləyə bilir. Bəzən valideynlər bunu psixogen baş ağrısı kimi dəyərləndirirlər. Amma dedik, uşaqlar böyüklər kimi deyil, ağrını tez tolerə eləyirlər. Baş ağrıya, yüngül ağrıyırsa, bunu artıq qəbul eləyir, sanki həyat belə olmalıdır. İşini davam eləyə bilir. Ancaq miqren kimi şiddətli bir ağrıdan sonra qalan xronik günlük baş ağrısında uşaq şikayət eləməyəcək. Valideyn biraz daha diqqətli olmalıdır. Çünki bu xronik ağrılar getdikcə şəklini dəyişib daha bizi sosial ətrafımızdan ayıran miqren kimi baş ağrısına çevrilə bilirlər. Və yaxud da psixogen dediyimiz baş ağrısı var uşaqlarda ki, psixogen baş ağrısı yalandan başım ağrıyır demək deyil. Yenə də psixoloji olaraq altında bir səbəb var. Ya ailədə bir problem var, ya uşaq məktəbdə rahat deyil və yaxud da bir diqqət çəkmək istəyir. Diqqət çəkmək istəyirsə də yenə deməli diqqət azlığı var. Başqa bir psixoloji problem var ki, uşaq bu hissədə şikayət eləyib diqqəti öz üzərinə çəkməyə çalışır. Və bu ağrıların isə yanaşması və yaxud da müalicəsi o dediyiniz hissəyə gələndə birinci belə deyirik, miqren sağalmır deyilən sağalmaz, yəni müalicə olunmaz, əslində düz deyil, ancaq biraz həqiqət də var. Yəni niyə? Çünki faiz etibarı ilə bölsək 30% miqren tamamilə sağala bilir. Biz adətən hər zaman yəni orta yaşlı və yaxud da ki yetkinliyi yaşa yəni, çatan insanların miqreninlə bağlı mübarizəsində danışmışıq, amma uşaqlara heç toxunmamışıq. Uşaqlarda da, əslində böyüklərdə də belədir. Bəlkə də uşaqlıqdan bəli, başlayır da, bəli. Amma 30% tam sağala bilir. 30% şəklini dəyişib başqa ağrı formasına keçə bilir. 30% həyatının axırına kimi bu ağrı ilə davam eləyə bilir. Ki, ancaq uşaq gələndə ona ömür boyu bu ağrı ilə qalacaqsan sözünü işlətmirik. Əksinə bunu deyirik. Yəni, amma bunu ağrının izləyərək bu diaqnozu təsdiqləmək mümkündür, eləmi? Bəli.
Yəni gedişinə görə baxırıq. Bax biz deyirik, müalicəni sənə başlayacağıq və özün mübarizə aparmağı biləcəksən ki, ilk dediyimiz söz bu olur, pasientlərimiz deyirsə özləri biləcəklər. Mübarizə apara bilər ki, bu burada birinci miqrendə həyat rejimi düzgün qurulmalıdır. Yəni miqren olanlar, yəni əslində dinləyəndə özləri bunun görəcəklər. Yəni miqren nə zaman başlayacaq? Miqren atakı tutacaq. Əgər biz normal yuxu rejimini qurmamışıqsa, az yatmışıqsa, yəni gecə az yatdıq, səhər tez oyandıq. Və yaxud da bugün işim yoxdur, həftə sonudur, gecə gec gec yatsam da səhər gec oyanacam. Gec oyanan miqrenlər yenə baş ağrısı ilə oyanacaq. Yəni yuxu rejimi mütləq düzgün olmalıdır. Eyni zamanda yemək rejimi. Ona uyğun mu ayarlanmalıdır bu? Ona görə bu insanlar, böyüklər getdikcə uşaqlarda çox eləyə bilmir, özlərinə tapşırırıq. Buna uyğun qurmalıdır ki, başım ağrım, bilirəm ki, düzgün yatmayanda baş ağrım başlayacaq. Ona görə yuxu rejimi düz qurulmalıdır. İkinci yemək rejimi. Yəni dedi axı damar spazm olur, sonra anidən genişləyir, ağrı başlayır. Bu nədən olur? Biz yemək yemirik, ac qalırıq. Məsələn, səhər dərsə gedir, heç nə yemir. Səhər yeməyini yemir. Gedir, acır, günorta başlayır böyük bir qabda yeməyə. Nə olur? Spazmda olan damarlar genişləyir, ha, miqrenimiz başladı. Yəni yemək rejimi mütləq düzgün olmalıdır. Yəni az da olsa, az-az və vaxtında. Öyün atlatmamaq deyilən bir ifadə var türklərdə işlədilər. Yəni keçirtməmək lazımdır yeməyin vaxtını. Yemək rejimimiz düzgün olmalıdır. Hətta deyirlər ki, yeməyi qaçırtdım deyə başım ağrıdı. Bu fikir də boş-boşuna. Tətikləyən, bəli, provokasiya edən faktordur ki, ağrını başladacaq. İkinci bayaq ki, sizin qeyd elədiyiniz, ətrafda olan zərəri, yəni kafein tərkibli koladır, məsələn adını çox rahat deyə biləcəyimiz, çox zərərdir miqrendə, başqa şeylərdə də ziyandır, Ülkər xanım yəqin ki, qeyd eləyəcək və yaxud da içində çoxlu qatqı maddələri qatılmış, hansı ki, rafinə müddəti, istifadə eləmə müddətini artırmaq üçün maddələr zərərlidir. Bu qazlı, rəngli, bəli. Müəyyən bir içkilərin mənə gəlir ki, ümumiyyətlə, ailə tamamilə qadağan eləməlidir. Doğrudur. İçməməlidir. Alınmamalıdır. Yəni böyük içməməlidir ki, uşaq da ona baxsın da, görsün ki, həqiqətən də valideynim içmirsə, deməli mən də içməməliyəm. Bu artıq qanun olmalıdır. Bəli. Bu hissədə və bəzən bizim bəzi istifadə olunan dərmanlar var ki, onlar düzgün şəkildə nəzarətdə aparılmalıdır ki, bu baş ağrısını başlada bilməsin. Yəni bu səbəbləri qidalardan. Amma bəzən xeyirli dediyimiz qidalar var. Məsələn pendir. Ağ pendir. Miqren olan bir adam pendirdən mümkün qədər çəkinməyini məsləhət bilirik. Çünki onun içində olan bir maddə bu baş ağrısını provokasiya eləyə bilər. Düzdür, şokolad son vaxtlar tərkibindəki serotoninə bizim bu xoşbəxtlik hormonunu artırdığına görə çox təriflənir. Amma içindəki kafein bizim baş ağrısını başlada bilir. Bir də yediyimiz o şokoladlar nə qədər düzdür. Orqanikdir, nə qədər bəli, təbiidir. Bəli, o qədər bəli. Qatqıları var ki, yəni arxasına oxuduqca böyük bəli, insan belə düzdür. Düşünür ki, acaba yesəm mi, yeməsəm mi? Əlaxsız da uşaqlara gəldikdə düzdür. Çox xahiş edirəm, ümumiyyətlə uzaq tutun şirinliyatları onlardan. Yəni ona görə bu ağrıların müalicəsi deyəndə əslində birinci həyat rejiminin düzgün qurulması nəzərdə tutulur. Nə qədər sindromlar bizə sadaladınız? İndi istər-istəməz ki, hansı ailədəki uşaqlarında bir balaca baş ağrıları olduqda, indi bütün bunları təsəvvür edin, gözümüzün önündən keçirtməliyik ki, görəsən bu mu oldu, görəsən bu mu oldu? Yəni, bu olmasa, bu ola bilərmi? Əslində baş ağrısı dedik, saydıq, yəni çox altında ciddi bir səbəb ola bilər və yaxud da xronik dediyimiz miqren gərginliyi, xronik günlük baş ağrısı ola bilər. Bizim, mən burada bayaqdan qeyd elədiyim, əslində həyat üçün ağrının heç biri yaxşı deyil. Yəni ağrı orqanizmin harasında olur olsa yaxşı deyil. Amma digər tərəfdən ağrının olması yaxşı bir əlamətdir, keç olmasa biz bilirik. Onu bilibdir. Yəni həyat üçün vacib, yəni həyatı göstəriş olan ağrı. Məsələn, bizim mənim bayaqdan qorxuludur dediyim baş ağrısı doğrudur. Həyat üçün vacibdir. Çünki başımızın içində hansısa bir törəmə, qanama, şiş, yəni həcm tutan bir şey varsa, bu bizim həyatla bir araya gəlməyən bir hissədir. Onun üçün burada həyat üçün qorxulu deyirik. Yoxsa ağrının heç birisinin olmamasına, hamısında rejimi düzgün qurulmasına, eləcə də gərginlikdə, məsələn, mütləq indi dərs rejiminin qurulması ilə bağlı valideynlər, uşaqları çox yüklüyük, bəli, çox qəlizdir, düzgün olmayan şəkildədir, nə qədər xoş olmasa da deyəcəyik və valideynlərin özünü də sanki bir yarışma şəklinə salırlar uşaqları. O hazırlıq oradan çıxdı, bura getdi, heç idmana vaxt ayırmamaq. Məşğələlər var. Bəli, bəli, bəli. Uşaqların hamısı uşaqlar artıq uşaq həyatını yaşamırlar. Bəli. Bunların hamısı əslində ağrının profilaktikasının, ağrı başlamasın. Həyatımız düzgün qurulsun, olmasın. Yox, başlayırsa, o zaman müalicə dərmanlar, yenə deyirəm, ağrı kəsici tipdə yox, ağrının başlamaması üçün müalicəni tətbiq edirik və miqrenlər üçün, miqrenlər yenə deyirəm, biləcəklər, ağrı kəskinləşəndən sonra ağrı kəsici
içməyin mənası yoxdur. Çünki onsuz da ağrı dayanmayacaq müəyyən bir nöqtəyə qədər. O qədər ətraflı danışdınız ki, təşəkkürümü bildirmək istəyirəm. Ülkür xanım, istəyirəm ki, sizlə də söhbətimizi davam etdirək. Çünki danışdıqca yeni-yeni məlumatlar üzə çıxır, amma əlbəttə istərdim ki, dolğun məlumat olsun hər bir izləyicimizdə və valideyn olaraq, əgər ailədə şəkərli diabetdən əziyyət çəkən uşaqlar varsa, valideynlər nələri diqqətlə bilməlidirlər və yaxud da ki, izləməlidirlər? Şəkərli diabet uşaq dediniz, çox düzgün dediniz. Yəni, indi artıq biz şəkər xəstəsi, şəkər demirik, xəstə demirik bu uşaqlara, şəkərli diabet deyirik. Niyə? Ən birinci, artıq diabet başlayıb, diabet diaqnozu qoyulubsa, bu diabetlə dostlaşmaq lazımdır. Çünki bir ömür boyu səndən gedəcək. Və belə uşaqlarla, bu valideynlərlə biz həkim olaraq da mütləq dost oluruq, mütləq əlaqa saxlayırıq. Valideynlərin nə bilməlidir valideyn? Yəni, əgər uşağa bu diaqnoz qoyulubsa və onun uşağı şəkərli diabetisi artıq, yəni həyat bununla bitmir, həyat davam edir və bizim məqsədimiz bu uşaq konfortlu yaşasın. Neynəsin? Yəni, ən birinci, karbohidrat sayımını düzgün öyrənsin. Yəni, karbohidrat yediyinə görə mütləq insulin vurulsun. Yəni, burada bir üçlük var. Mütləq normal yemək yeməlidir, şəkər ölçülməlidir qanda və insulin vurulmalıdır. Yəni, valideynin ən birinci uşağı stresə salmamağı. Yəni, əvvəl nə şəkildə idi? Əgər uşağa bu diaqnoz qoyulduysa, çox qadağa qoyulurdu. Həm həkim tərəfdən, həm valideyn tərəfdən. Mütləq qarabaşaq, yəni qriçka qarabaşaq, ancaq qarabaşaq yeyirdi, eyni-eyni şeylər yeməyə yeyirdilər. Amma bu mümkün deyil. Artıq müasir tip deyir ki, uşağı stresə salma, uşağın həyatı komfortlu olsun. Hər şey yiyə bilər, mütləq yeməlidir. Yəni, biz gün ərzində karbohidratlardan 60% enerjimizi alırıq. Yəni, uşağı tam karbohidratdan kəsmək mümkün deyil. Ona görə onun yeməyində, menüsündə mütləq həm karbohidrat olmalıdır, həm zülal olmalıdır, həm yağ da olmalıdır. Təbii ki, arada bir uşaq da uşağa çox qadağa qoymamır, yəni çox da humanist olmuruq o zaman. Yəni, görəcək ətrafında kimsə bir kimisə ad günüdür, bir tort yiyir. Əlbəttə. Yəni, o da mütləq, yəni, bütün sinif tort yiyirsə, kimisə ad günün qeyd edirsə, bu uşağa verməyəcəklər, bu şəkildə olmayacaq. Mütləq bir tortun da yeməlidir, bir şokoladın da arada yiyə bilər. Təbii ki, deyirik, gün ərzində çox basit karbohidrat olmasın, yəni yüngül karbohidratlar hansı ki, çox birdən şəkəri qaldırır və ya meyvə sularıdır və ya o qazlı şəkərli içkilərdir. Çox diqqətli olmalı. Yəni, amma onu biz tək şəkərli uşaqlara demirik, şəkər heç olmayan uşaqlara belə tam sağlam uşaqlara da deyirik ki, düzgün qidalanmalıdır. Ümumiyyətlə, biz karbohidrat, yəni gün ərzində yediklərimizin 90%-ı karbohidrat olmamalıdır. 60-65% bu qədər. Yəni, şəkərli uşaqlara da bunu deyirik, amma öyrədirik. Yəni, əgər yeməyində şəkərin ölçməlisən və ya şəkərin yüksəksə, bugün tort falan yedinsə, ona görə düzgün insulinivi vuracaqsan. Yəni, bu şəkildə öyrədib də uşağın həyatını komfortda eləməyə çalışırıq. Çox təşəkkürümü bildirəm hər ikinizə. Bugün bizimlə bərabər olmağınıza həqiqətən də çox şad oldum, çünki çox önəmli mesajlar yolladınız izləyicilərimizə. Sayənizdə bizim uşaqlarımız da bugün sağlamdır və əlbəttə ki, dəyərli izləyicilərimiz hər hansı bir ehtiyacınız olarsa, buyurub mərkəzi klinikaya yaxınlaşa bilərsiniz. Çünki çox dəyərli və peşəkar həkimlərimizdir. Sonda təşəkkürlərim olacaq Ledi Şarma, İctimai Televiziyasının əvəzsiz belə deyək də, işçilərinə, Lalə xanıma xüsusilə bugün çox əziyyət çəkdi üzərimə və verilişdən öncə xüsusi bir pozitiv enerjiyə görə İlhama təşəkkürümü bildirmək istəyirəm. Və sizə yaxşı ki, varsınız, özünüzə yaxşı baxın, qismət olarsa görüşəcəyik. Sağ olun.